İnternetdə sizin kompüterlərin identifikasiyası, yəni müəyyənləşdirilməsi üçün provayder tərəfindən ona IP ünvan təyin edilir. IP ünvan hər birisi 8 ikilik rəqəmdən ibarət olan 4 qrupdan ibarətdir və çox zaman onluq şəkildə yazılır. Məsələn, 208.220.230.4. Burada axırıncı rəqəmlər qrupu şəbəkədə kompüterin nömrəsini, üçüncü qrup isə şəbəkənin nömrəsini göstərir. Rəqəmli nömrələrlə yanaşı adlardan da istifadə olunur. Məsələn, bax nöqtə, bstc nöqtə, azeri nöqtə, com. Burada bax kompüterin adı host, bstc alt domen, subdomain, azeri domen, domain, com, birinci səviyyəli domen, first level domain. Ünvanın bir şəkildən başqa şəkilə çevrilməsi xüsusi domen adları xidməti, domain name service tərəfindən yerinə yetirilir. Ekranda göstərilən birinci səviyyəli təşkilat domenləri mövcuddur. Məsələn, com, kommers ilə məşğul olan təşkilatlar, edu, təhsillə məşğul olan təşkilatlar, int, beynəlxalq təşkilatlar, məsələn, www.nokia.com, www.openbook.org, www.ntk.net. Birinci səviyyəli təşkilat domenlərindən başqa, kompüterin yerini müəyyənləşdirən coğrafi domenlər də var. Məsələn, AZ, Azərbaycan, RU, Rusiya, D, Almanya və s. Məsələn, www.president.az, www.iworld.ru.